Bu videomuzda mumun erdirilmesi hakkında danışacağız. Mumun sade üsulla erdirilmesi için gördüğümüz gibi büyük bir kazana köhnelmiş mumları doğrayıp dökmüşük, alovun üzerine koymuşuk ve kazanın büyüklüğünden asıl olarak su əlavə edirik müəyyən qədər. Bu qazana təxminən 15-20 litr su əlavə edəcəyik ki, mum suda ərisin, körlənməsin. Əlbəttə, videoya baxan peşəkar arıcılar üçün bu qəribə gələ bilər. Bu köhnəlmiş üsuldan niyə istifadə edirik? Bu üsulu tətbiq edib çəkməkdə məqsədimiz həvəskar arıcılara, arıcılığa yeni başlayan arıcılara dəstək olmaqdır məqsəd. Müasir dövrdə mumun əridilməsi üçün cürbəcür alətlər var. Elektrikli alətdən tutmuş, günəş şüası ilə işləyən makinalara qədər. Günəş şüası ilə adi şüşədə içinə qoyursan əridir, elektriklə işləyən var və s. Peşəkar böyük təsərrüfatlarda bunlardan istifadə edirlər. Amma arıcılığa yeni başlayan vəsait çatışmazlığı olan arıcılarda əlbəttə bu mümkün deyil. Əvvəla ölkəmizdə bu alətləri əldə eləmək də bir qədər çətindir. İnşallah arıcılıq inkişaf elədikcə o alətlər də asan tapılacaq. Hələ ki arıcılarımızda bunu əldə eləmək çətinliyi var. Tələbat olduqca arıcılıq ləvazimatları satan dükanlarda artır arıcılığa aid alətlər. Ölkəmizdə hər il mən deyərdim ki tonlarla belə mum itkiyə gedir. Mən yüzlərlə arıcı tanıyıram ki mumu əritmir, hər il tullantıya gedir mumlar. Bu da ölkə iqtisadiyyatına ən birinci zərbədir. İkincisi, arıcıların özünə zərbədir. Bunu təkrar emal eləməklə öz büdcələrinə, arıcılıq təsərrüfatlarının büdcəsinə qatqı olacaq. Hansı mumları əridirik? Bax, görürsünüz, bu qaralmış mumları xüsusilə. Bundan çıxan bal qar olacaq, rəngi tünd olacaq. İstədiyimiz keyfiyyəti əldə edə bilməyəcəyik. Körlanmış çərçivələri çıxardırıq. Çünki arı yenidən bu boş yerləri hördükdə erkək arı gözləri hörəcək. Arı koloniyasının sistemi pozulacaq. Erkək arıların sayı artacaq. Koloniya iş qüvvəsini itirəcək, aşağı salacaq. Əlavə yem gedəcək o erkək arılara. Ona görə bu çərçivələri ləğv edirik, əridirik. Yeni çərçivələr veririk arılara. Düzdür, hər çərçivəni götürüb əritmək də düzgün deyil. Çünki bilmək lazımdır ki, 100 qram mumun əldə edilməsi üçün arılar 1 kilogram bal istifadə edirlər. Hər mumu da, çərçivəni də götürüb əritmək olmaz. Körlanmış, istifadəyə yararsız olan çərçivələri arıcılar seçib, tullama qaracına bu cür sadə üsulla əridib yenidən mum əldə edə bilərlər. Və bu mumları mum satan baytarlıq dükanlarının istənilən bir dükanda verib, üzərində cüzi miqdarda pul verməklə yeni mum vərəqələri, arıcılarımız vaşina deyir buna, mum vərəqələri əldə edə bilərlər. Hətta əridildikdən sonra çıxan bu tullantı ki var, videomuzun davamında izləyəcəyik. Hətta bunu da qəbul edirlər. 1 kilogram bu, 1 kilogram mum verməklə 1 kilogram təmiz mum vərəqi əldə eləmək olur. Arıcılarımız bunu bilsin. Və yenə deyirəm, mumları hər il tullamaq əvəzinə yenidən əridib dövriyyə versinlər. Belə olduqda ölkəmizə heç kənardan, xarici ölkələrdən mum gətirməyə ehtiyac olmayacaq. Kifayət qədər ölkəmizdə mum ehtiyatı yaranacaq. İl-ildən də bundan məşğul olan təsərrüfatların da sayı artır, şükür Allaha. Videomuzun davamında, əlbəttə bu biraz uzun prosesdir, 1 saat təxminən çəkən prosesdir. Videomuzun davamında sonraki mərhələləri qeydə alacaq inşallah. Əridikcə tədricən
aşağıya inir, əlavə edirik müəyyən həddə qədər. Çox da eləmək olmaz. Sonra suyun həcmi qədər təxminən mum əldə olunmalıdır. Aşağıya indikcə müəyyən həddə qədər əlavə edəcəyik ki, bir neçə dənə təkrar əritməyə məcbur qalmayacaq. Sonra tamam qaynayıb, əriyib su şəklinə düşənə qədər qaynamağını gözləyəcəyik. Qaynayıb bu həddə gəlib çatmalıdır. Vaxtından tez götürülsə, uşağın tərkibindəki mum çıxmayacaq. Bu cür möhkəm qaynamalıdır. Ondan sonra başlayırıq. Aş düzənlə götürüb tullantılardan ayırmağa. Düzərkən tələsmək lazım deyil. Un tərkibindəki suyun tam çıxmasını təmin eləmək lazımdır. Çünki un tərkibindəki suyun ən az yarısı mumdur. Axırda qazanda qalan suyu tamamilə süzmək lazımdır. Çünki əsas mum elə buradadır. Mümkün qədər ehtiyatlı olmaq lazımdır ki, yanıq hadisələrindən qorunmaq üçün. Bundan sonra bunun üstünü örtüb soymağını gözləyəcək. Soyduqca mum sudan yüngül olduğu üçün suyun üzündə qalın təbəqə şəklində donacaq. Rahatlıqla onu oradan alıb götürəcəyik. Əgər ehtiyac varsa, çirklidirsə, tam təmizlənməyibsə tullantılardan, bir daha təmiz suda əridib, xırda gözdə ələşdən keçirdib, hazır şəklə gətirəcəyik. Mumu əridib süzdükdən sonra su ilə bərabər təbii ki süzülür, ələkdən keçirilir və daş süzəndən keçirilir, soyumağa qoyulur. Soyduqdan sonra suyun üzərində gördüyümüz kimi bu təbəqə əmələ gəlir. Mum sudan yüngül olduğu üçün suyun üzərində soyuyur, donur və bu lövhə əmələ gəlir. Bunun arxa aşağı hissəsi suda olan tullantılar üzərinə götürdüyü üçün çağır. Adi bıçaqla və yaxud da yaxşı olar ki, arıçılıqda istifadə etdiyimiz ərsinlə bu təbəqəni qaşıyıb tullamaq lazımdır ki, bu tullantı yararsızdır. Mumun tərkibinə qarışması yol verilməzdir. Biz bunu sonda bütün mumlarımızı əldə etdikdən sonra bir dəfə təmiz suda qaynadıb, daha xırda gözdə ələkdən keçirdəcəyik. Tərtəmiz, yüksək keyfiyyətli mum əldə olunacaq. Arıçılarımızın hər birinə mən tövsiyə edirəm ki, öz mumunu özü əldə eləsin və dəyişsin. Çünki arıçılıq rəvacimətləri satılan bazarlarda bir çox mumlara rast gəlirik ki, xüsusilə təcrübəsiz arıçılar allanır, parafin qatılmış mumlardır. Arıya xeyrindən çox zərəri olur o mumlara və arı həvəssiz örür, parçalayır. Özü yenidən hörür, dediyimiz, bayaq qeyd elədiyimiz kimi, erkəkləyir arı yeşikləri, erkək balaların sayı çoxalır. Arı yeşiki işləmək istəmir o mum vərəqləri. Ona görə hər bir arıçıya tövsiyəmiz budur ki, çox sadə hər bir arıçın eləyə biləcəyi bu üsulla öz mumunu əldə eləsin. Öz mumlarını əldə eləməyə tövsiyə edirik. Yeni çıxan videolarımızdan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı, videoların davamının gəlməsi üçün isə videomuzu bəyənməyi unutmayın.